Zaqatala rayon icra hakimiyyətində 2017-ci ilin birinci yarısının sosial-iqtisadi inkişafının yekunları və qarşıda duran vəzifələrə həsr olunmuş hesabat yığıncağı keçirilib. Bildirilib ki, ilin birinci yarısında Zaqatala rayonunda 114,1 milyon manatlıq məhsul istehsal edilib. Bu, ötən ilin müvafiq dövrü ilə müqayisədə 15,3% çoxdur. Bu müddət ərzində 1832-si daim olmaqla 1872 yeni iş yeri açılıb. Diqqətə çatdırılıb ki, dövlət başçısının ixrac yönümlü məhsulların istehsalının artırılması ilə bağlı verdiyi tapşırıqlara uyğun olaraq, Zaqatala rayonunda yeni fındıq bağlarının salınması ilə əlaqədar zəruri tədbirlər həyata keçirilir. Bu məqsədlə ötən ilin payızında 1 milyon 540 min ədəd pöhrəb tədarük olunmaqla 2560 hektar sahədə yeni fındıq bağları salınıb və bağların ümumi sayısı 16420 hektara çatdırılıb. Cari ilin yaz mövsümündə isə daha 598 hektar sahədə yeni fındıq bağları salınıb. Barama istehsalı əvvəlki ilə müqayisədə 3,5 dəfədən çox artıb. Rayonda ənənəvi və ixrac potensialı yüksək sahələrdən olan gülçülüyün inkişaf etdirilməsi, yeni gül plantasiyasının salınması məqsədilə Aşağı Tala kəndində 100 hektar torpaq sahəsi ayrılıb. Yığıncaqda həmçinin 2017-ci ilin birinci yarısında əhalinin elektrik enerjisi, təbii qaz, içməli su və digər xidmətlərlə təminatının yaxşılaşdırılması, vətəndaşların ərizə və şikayətlərinə baxılması sayəsində görülən işlər ətraflı təhlil olunub. Sonda yığıncaq iştirakçıları adından Prezident İlham Əliyevə müraciət qəbul olunub.